Herkese salamlar. Bugün Fenerbahçe komandasını 150 milyon avro ilə simulyasiya edirik. Elə isə gələn qayğımıza başlayaq. Və artıq gördüyünüz kimi 150 milyon artıq avromuz var, dollar pulumuz var. İndi isə bu hazırda Fenerbahçe komandasının gördüyünüz kimi heyətidir. Bu heyətə bəzi düzəlişlər edəcəyik və ən sonunda Fenerbahçe klubu hansı cür heyətə çıxacaq bunu görəcəyik. Hazırda heyətimizə baxdığımız zaman mən görürəm ki, bizim sol bek, sağ bekdə əskillərimiz var. Eyni zamanda müdafiə xəttində və sağ cənahlarda biraz dəyişikliklər etməliyik. Buna görə gəlin isə sezon sonuna görə çox sürətli şəkildə transferlərə keçək. Transferləri edin və daha sonra klubun son halını sizə göstərim. Bəli, hazırda transferləri bitirdik. Gəlin görək bu transferlərdən sonra klubumuzun son halı necə olmuş olub. Əvvəlcə isə Fenerbahçe komandasına kimlər gəldi, kimlər getdi. Gəlin bunları əvvəlcə nəzərə yetirməyə çalışaq. Fenerbahçe komandasına Andre Robertson, Dani Carvajal, Manuel Akanji, Riyad Mahrez kimi futbolcular transfer edildilər. Təbii ki də bu Oğuz Aydın, Mert Müldür, Levent Mərcan, Mert Hakan yandaş ilə isə yolları ayrılmış olduğumuzu qeyd edək. Bunlarla yanaşı 3 oyuncunda Şalova klubumuz heyətinə qatmış olduq. Yan dəfə xəttinə Kovacic və Laimer transferləri edildi. Sol bekə Robertson, müdafiə Akanji və sağ bekə isə Dani Carvajal transfer edilmiş oldu. Çox yüksək potensiala sahib bir komanda qurdu və gəlin isə keçək UEFA Çempionlar Liqasına və əsas hədəfimiz həm Çempionlar Liqası həm də Türkiyə Süper Liqasında təbii ki də çempion olmaq və uğurlu işlər görməkdir. Gəlin maçlarımıza start verək. Və Fenerbahçe komandası Çempionlar Liqasının qeydəki ikinci təsnifat turundan yarışlara start verir. İkinci təsnifat turunda isə İsveçrənin Lugano klubu ilə qarşılaşırıq. Gəlin bu oyunu simulyasiya edək. Luganoya qarşı oyunu simulyasiya etdik. Filip Kosti, Yusuf El-Nesri, Carvajal və Saint Maximin atdığı qollar sayəsində 4-0 hesablı qələbə qazanmağa müvəffəq oldu ilk oyundan sonra. Türkiyə Süper Liqasında ilk oyunda Kasımpaşa ilə qarşılaşdı və Kasımpaşa komandasında 2-0 hesabı ilə qalib gəlmiş oldu. Yenə keçirik UEFA Çempionlar Liqasına. Çempionlar Liqasının növbəti turunda yenə Lugano ilə qarşılaşırıq. Cavab oyunu təbii ki də. Və cavab oyununu simulyasiya etdik. Cavab oyununda Andre Robertson, Yusuf El-Nesri, Dušan Tadić fərqləri və Fenerbahçe bu komandanda 4-0 hesabı ilə məğlub etməyə müvəffəq olur. Növbəti tura keçdikdə Riyad Mahrez 3 həftə boyunca təzyiq gizlədildiyi üçün forma giyə bilməyəcək və Beşiktaşla bizim bir Türkiyə Süper Liqasında oyunumuz var idi. Beşiktaşa qarşı oyunda 0-0'lı bir bərabərliyə razı olmuş oldu. Və Çempionlar Liqasını keçirik 3-cü təsnifat turuna. Bu turda isə Salzburgla qeyddə qarşılaşacağıq. Bu maraqlı oyunu gəlin simulyasiya edək. Görək hansı komanda tur atlamış olacaq. Və 3-cü təsnifat turunda Salzburg səfərindəki oyun Yusuf El-Nesri, İrfancan Kahveci fərqləri və 2-0'la ilk oyundan sonra üstünlüyü əlimizə almağa müvəffəq olduq. İndi isə keçirik növbəti tura. Osterwolde zədələndi təəssüf ki, onun cürətini sağlamaq lazımdır. Və Kayserisporla bir maçımız var. Türkiyə Süper Liqası çərçivəsində bu maçı da gəlin simulyasiya edək. Kayserispora qarşı oyunda 0-0'la bir bərabərlik qeydə alındı. Keçirik növbəti oyunumuza. 7 tur artıq yerdə qalıb. Carvajal təəssüf ki, qırmızı kart cəzası aldığı üçün növbəti oyunda iştirak etməyəcəkdir. Biz Çempionlar Liqasında Salzburgla qarşılaşırıq. İlk oyun səfərdə 2-0 hesabı ilə qalib gəlməyə müvəffəq olmuşduq. Bu dəfə evimizdəki oyunda Kunardın və Yusuf El-Nesri, Riyad Mahrezin atdığı qollar sayəsində 3-0'lı vacib bir qələbə qazanmış oldu. Bu qələbə sayəsində artıq play-off'lara adımızı yazdırmış oldu. Play-off turunda rəqibimiz Partizan komandası olacaq. Növbəti turda isə Başakşehirlə qarşılaşdıq. Başakşehirə qarşı oyunda Mateo Kovacic, İrfancan Kahveci fərqləndi və Şimanski ilə fərqləndi və 4-0 hesablı qələbə qazanmağa müvəffəq oldu. Kosti təəssüf ki, zədləndiyi üçün növbəti maçda iştirak edə bilməyəcək. Onun üzrəsini sağaldaq. Və Partizanla qarşılaşırıq. Gəlin Partizanla oyunu simulyasiya edək. Artıq bu play-off oyunlardır. Play-off'un ilk oyununda 10 nəfər qalan Fenerbahçe komandası rəqibinə 2-1 hesabı ilə uduzur təəssüf ki. Cavab oyunda təbii ki rəqibimiz qarşısında comeback edib
Hədəfimiz UEFA Çempionlar Liqasının liqa mərhələsində vəsiqə qazanmaqdır. Türkiyə Süper çərçivəsində Hataysporla qarşılaşdıq. Hatayspora qarşı oynadığımız 6-cı tur oyununda gələn görə hansı hesab qeydə alınacaq? Edin Dzeko, Çağlar Söyüncü fərqləndilər və komandamız rəqibinə 2-0 hesabı ilə qalib gəlməyə müvəffəq olur və bu qədər sayəsində 14-cü xalımızı qazanmış olduq. İndi isə keçirik UEFA Çempionlar Liqasının play-off'unun cavab oyununa. İlk oyunda rəqibimizə 2-1 hesabı ilə uduzmuşduq. Bu dəfə doğma azarkeşlər önündə Partizanla qarşılaşdıq. O azarkeşlərimiz önündəki olan həyəcanlı oyunda Dušan Tadić, Carvajal və Şimanskinin atdığı qollar rəqibimizi 3-0 hesabı ilə məğlub edərək UEFA Çempionlar Liqasının liqa mərhələsində adımızı yazdı. Və Fenerbahçe rəqiblərlə müəyyənləşir. Stuttgart, Girona, Atalanta, Union Saint-Gilloise, PSV Eindhoven, Real Madrid, Borussia Dortmund və Celtic komandaları ilə qarşılaşmış olacaq Fenerbahçe komandası. Gələk keçək UEFA Çempionlar Liqasının ilk oyununa. Və Çempionlar Liqasının ilk oyunda Stuttgartla qeyd edək ki, qarşılaşırıq. Gələn bu oyuna simulyasiya edək. İlk oyunda Real Mahrez hesabı açdı. Yusuf El-Nesri və Dušan Tadićin atdığı qollarla Fenerbahçe komandası rəqibinə 3-0 hesabı ilə qalib gəlmiş olur və liqaya qələbə ilə startını verir. Eyni zamanda Galatasaray komandası da qeyd edək ki, qalib gəlib və hər iki türk klubu Çempionlar arasından qələbə ilə start verirlər. İndi isə gəlin keçək 8-ci tura görə. Son turdan sonra Çempionlar arasında vəziyyət necə olur? Gəldik Çempionlar Liqasının liqa mərhələsinin sonuncu oyununa. Burada biz Celtic ilə qarşılaşırıq. Celtic oyunu simulyasiya edək. Evdə oynayırdıq bu oyunu. Yusuf El-Nesri, Edin Dzeko, İrfan Can, Kahveci fərqləndilər və Fenerbahçe komandası Celtic'i 3-0 hesabı ilə məğlub edərək Çempionlar Liqasının liqa mərhələsini 13-cü olaraq bitirmiş olur. Topladığı 14 xalla bərabər. Bu şəkildə Galatasaray komandası bitirmiş olur. Bu da ilk 24'lü Galatasaray komandası ilk 24'lüyün çölündə qalmış olur. 7 xalla bərabər. Biz isə keçək artıq son 16 turuna. Qeyd edək ki, son 16'nı gələn son play-off'unda Fenerbahçe komandası qeyd edək ki, bu çıxdığı 8 oyunda 3 qələbə, 5 bərabərlik və 0 məğlubiyyətlə bitirmiş olur. Via clean. Neysə. Keçək indi play-off'lara. Keçirik növbəti oyuna. Qeyd edək ki, UEFA Çempionlar Liqasının play-off raundunda Stuttgartla qarşılaşacaq. İlk oyunu səfərdə oynayırıq. Almaniyadakı oyunda görə hansı hesab qeydə alınacaq? Filip Kostić və Mitte Stadion'un el qapısına atdığı qolla 2-0 hesablı qələbə qazanmış oldu. İlk oyundan sonra indi gəlin keçək cavab oyununa. Çempionlar Liqasının cavab oyununda Stuttgartla qeyd edək ki, qarşılaşırıq. Stuttgartla olan oyunda görə hansı bir qeydə cavab oyunda ilk oyunda 2-0 qələbədən sonra cavab oyunda rəqibimizlə 2-2 bərabər qaldı. Ümumi hesabda 4-2 qələbə sayəsində UEFA Çempionlar Liqasının 8-də finalına adımızı yazmış olduq. Və gəldik Çempionlar Liqasının 8-də finalına. Bizim üçün heç asan bir püşk olmadı, çünki Manchester City komandası ilə qarşılaşırıq. Gələn bu oyunu simulyasiya edək. İlk oyunda təbii ki də səfərdə idik. Etihaddakı oyunda Erling Haaland və Rodri'nin atdığı qollar rəqibimizə 2-0 hesabı ilə uduzurub. Bizim üçün biraz məyus edici məqam olur. Cavab oyununa gəlin keçək. Cavab oyunda doğma azarkeşlər önündə Fenerbahçe Manchester City ilə qarşılaşırdı. 2-0'ın cavab oyununa çıxırdıq, amma təəssüflü olsun ki, rəqibimizə 2-0 hesabı ilə uduzuraq. Fenerbahçe komandası bu heyəti ilə bərabər UEFA Çempionlar Liqasında maksimum olaraq 8-də final qədər ilerləmiş oldu. Və beləliklə də artıq bu karyeramızda sonuna gəlmiş oluruq. Fenerbahçe komandası Türkiyə Süper Liqasında artıq böyük ihtimalla çempion olur, çünki artıq xal fərqi 6 xala bərabərdir. Və artıq bu karyeranı bitiririk. Növbəti başqa hansı komandalara istəyirsinizsə yorumlara qeyd edə bilərsiniz. Hələlik sağ olun, salamat qalın.